Ötən gün Yasamalda eyvana çıxaraq mahnı oxuyub polisə gül atanlar sosial şəbəkələrdə tənqid hədəfinə çevrilib. Buna səbəb dünən bir qrup vətəndaşın Yasamal rayonunda polisə dəstək ifadə etmək üçün eyvanda mahnı oxuyaraq asayiş keşikçilərinə gül atması olub. Onların videosu sakinlər balkondan polisə gül atdı qeydi ilə sosial şəbəkələrdə paylaşılıb. Bir kere müddət keçdikdən sonra bəlli olub ki, həmin şəxslər istirabi vətəndaşlar yox, müxtəlif musiqi yarışmalarının qalibləridirlər. Konkret olaraq Elsevər Muradovla Günlar Qüdrətli Muğam müsabiqəsinin Ruzi və Günay Xalq Ulduzu layihəsinin laureatlarıdır. Digərlərinin də musiqiçi olduğu bildirilir. Bundan sonra sosial şəbəkədə həmin şəxslərin fotolarını paylaşaraq tənqid atəşinə tutublar. Musiqili tamaşanın öncədən qurulmuş ssenari olduğunu bu planda iştirak etmiş şəxslərdən biri ələ verib. Musiqili teatrda iştirak edən Nigar Rəhimova onları ünvanlamış tənqidləri cavablandırmaq qərarına gəlib. Belə ki, o, sosial şəbəkədə təhqirli, qarşılıqlı təhdidli bir paylaşım edib. Paylaşımda isə bu sözlər deyilirdi. Allah bəlanızı versin, bizi başa düşməyib şəkillərimizi hörməsizləşdirib paylaşanlar ölüb yerə girirsiniz heç. Heç utanırsınız, vətən, xalq, yaşa demişik, kimə pislik etmişik, kimin evini yıxmışıq axı. Allah bəlanızı versin, məni tanıyanlar tanıyır, dövlət orqanları sizlərlə bağlı ölçü götürəcək. Bunu belə bilin və salam. Statın sonu. Xalq bir özünə hörmət eləsin də, şəxsən mənim nə haqqım çatır ki, mən polisin başına yuxarıdan atım, mənim nə haqqım çatır, şəxsən mən özümdən danışıram, mənim nə haqqım çatır, əgər ciddi qarantindirsə, sərt qarantindirsə, valla zibilimi də götürüb bir kloka bağlayıb, evimin bir küncündən qoyaram. Normal bir yerdə. Bu musiqili teatrın Bakının digər rayonlarında deyil də, məhz Yasamalda olması heç də təsadüfü deyildir. Çünki polisin sonuncu böyük dovşan əməliyyatı məhz bu rayonda keçirilib. Vətəndaşlara qarşı zorakılıq sərgiləyib, 9 nəfər həbs edilib. Polisin bu əməliyyatı cəmiyyət tərəfindən tənqidlə, nifrətlə qarşılanmışdı. Son zamanlarsa sosial şəbəkələrdə polislərlə bağlı edilən paylaşımlarda görürük ki, din ciddi cəhdlə çabalayır ki, öz polisinin bərbad günə düşmüş imicini düzəltsin. Amma çabaladıqca da batdığının fərqində deyil. TikTok çəkmələr, məhlədə musiqi oxuyaraq bayraq sallamaq və bu sonuncu musiqili teatr. Gəlin qəbul edək ki, bu musiqili teatr möhtəşəm idi. Səslər, musiqi seçmə insanların şən əhval ruhiyyədə olması. Bu, hətta bizə İtaliya modelini xatırlatdı. İşin iç üzü açılana kimi. Hər şey çox yaxşı təşkil olunmuşdu. Ancaq təşkilatçı hər kim idisə xanəndələrə bir şey deməyi unutmuşdu. Dostlar, bu layihə ilə bağlı status yazıb şəkillər paylaşmayın. Bu insanlar sizi elə bina sakini kimi bilsinlər. Ancaq xanəndə Nigar Rəhimova bütün planları bir diqqətsizlik ucbatından körladı. Sosial şəbəkədə layihənin uğurla keçməsi ilə bağlı post paylaşdı. Polisin daha bir əməliyyatı hüsrana uğradı. Mirzələkbər Sabirin yatmışları razı deyiləm kimsə oyatsın deyimini heçə sayaraq, vətəndaşların evinə zorla girərək yuxusundan oyadan polisin imicini düzəltmək üçün indi deyəcəyim bəlkə də yetərli olardı. Səhər saat 7-də vətəndaşın evinə baskına necə hazırlıqlı gəlmişdilərsə, yenə də eyni formada 200 nəfər heyətlə həyətə daxil olaraq Azərbaycan himnini oxuyub, biz Azərbaycan dövlətinə xidmət edirik deyib öz maşınlarına oturub çıxıb getsəydilər, bəlkə də bu daha çox effekt yaradardı və bu cür gülünc teatrlara da ehtiyac qalmazdı.